Yanvarın 25-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata əsasən Bakı və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Mülayim şimal-qərb küləyi əsəcək. Bakıda havanın temperaturu gecə 1-3 dərəcə isti, gündüz 6-8 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza görə yanvarın 25-də Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da meteohəssas insanlar üçün əsasən əlverəcək. İslədi. Azərbaycanın rayonlarında əsasən yağmursuz, lakin gecə və səhər bəzi yerlərdə yağıntılı olacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə ara-bir güclənəcək. Havanın temperaturu gecə 3 dərəcəşağıxdan 2 dərəcəyədək isti, gündüz 7-12 dərəcə isti. Dağlarda gecə 5-10 dərəcə aşağıda, gündüz 3 dərəcə aşağıxdan 2 dərəcəyədək isti olacaq.